Axşamınız xeyir, dəyərli Osman Qızı kanalının tamaşaçıları. Mən bugün sizi bayrağımızın 100 ili münasibəti ilə təbrik edirəm. Bu bayraq heçdən yaranmayıb, bu min illərdən gələn dövlətçilik şuurumuzda formalaşmış məfkürəmizin çox qısa şəkildə ifadə olunmuş formuludur. Və 1918-ci ildə dövlətin qurucuları Məmməd Əmin Rəsulzadə və onun davamçıları bu bayrağı təsis ediblər. Bu bayrağın ideoloji tezislərini ilk dəfə Əli bəy Hüseynzadə ifadə edib öz Füyuzat jurnalında, sonra isə həmin bayrağın rənglərinin ifadəsini daha da təkmil formada digər türk mütəfəkkiri Ziya Göyab təqdimatını verib. Beləliklə, bizim bayraqdakı rənglər onun tərəfindən türk qanlı, İslam ətiqatlı və Avropa mədəniyyətli bir xalqa məxsus bayraq kimi səciyyələndirib. Hökumətimiz bu bayraq haqqında qərarı noyabrın 9-u 1918-ci ildə verib. Parlamentimizin ilk iclası, yəni 7 dekabr 1918-ci il tarixdə isə bayrağın binanın üzərində sancılması ilə yanaşı, onun təqdimatını Məmməd Əmin Rəsulzadə parlamentdə ifadə edib, səsləndirib. Bugünlər Azərbaycan müstəqildir, ancaq biz istədiyimiz müstəqil dövlət səviyyəsinə yüksələ bilməmişik. Hələlik torpaqlarımız işğal altındadır. Nə qədər ki, biz Şuşaya, qəlbimiz olan Şuşaya bayrağımızı sanca bilməmişik, biz hələ bayrağımızın yüksəkliyindən, istədiyimiz dövlət atributlarından danışa bilmərik. Şuşa ilə birlikdə digər işğal olunmuş rayonlarımızda biz bayrağımızın dalğalanmaqlığında mübarizəmizi davam etdirməliyik. Bunun üçün biz Azərbaycanda siyasi mübarizəmizdə prinsipial, ardıcıl olmalıyıq. Bugünkü Azərbaycanın durumu bizi qanı etmir və biz hesab edirik ki, Azərbaycan xalqı bugünkü sosial şəraitə layiq deyil. Azərbaycan xalqı ona təqdim olunan hakimiyyət tərəfindən pullu təhsilə, ali təhsilə layiq deyil. Aşağı səviyyəli, orta səviyyəli, orta təhsilə layiq deyil. Xalqın başına və ixtiyarına buraxılmış səhiyyə xidmətinə layiq deyil. Bizim azərbaycanlıların ölkədə miqrant şəkildə dünyanın müxtəlif ölkələrinə köç etməsi Azərbaycan xalqının yaratdığı dövlət üçün başucalığı gətirmir və biz hələlik Rusiya imperiyasının boyunduruğundan xilas ola bilməmişik. Bu boyunduruq bizə müxtəlif formalarda sırınıb, hakimiyyətdəki şəxslər tərəfindən bizə rus dilində təhsilin sırınması ilə, Azərbaycan dilində danışa bilməyən məmurların dövlət başına gətirilməsi ilə, bu millətin ürəyi ilə ürəyi döyməyən adamlara, qanı qarışıq adamlara bir çox hallarda hakimiyyətin sərəncam vermə hüququnun təqdimatı ilə və mən bugün bu xoş gündə ancaq mənfi şeylərdən danışmaq istəmirəm. Mən inanıram ki, Azərbaycan xalqı bundan yaxşı günlərə layiqdir. Mən inanıram ki, Azərbaycan xalqı özünün layiq olduğu həyatı qura biləcək və biz bugün bu hakimiyyət tərəfindən tikilmiş, lakin yiyinti səbəbindən, ölçüsüz-biçsiz qərarlar səbəbindən çökmüş bayraq meydanını bərpə eləyəcək və bizim bayrağımız həmişəki kimi ucada yüksələcək və layiq olduğu şəkildə dalğalanacaq. İlk növbədə isə bu hakimiyyəti dəyişəcək siyasi qüvvələrin bayrağımızı Şuşada dilbər görüşəmizdə qaldıracağına mən əminəm. O günlər ümidi ilə sizinlə sağollaşıram. Bir daha təbrik edirəm. Hər bir Azərbaycanın evində xoş günlərin olmasını arzu edirəm.